Hamısı boş şeydir, əsas odur, ibadət olsun Allahın izniyle. Ölüm zaten her yerde var. Ölümden qorxasaydıq ne var idi ki? Qorxumuz cəhənnəm əzabıdır inşallah ki. O da bizlere nəsib olmaz Allahın izniyle. Allah bizlere her birisini inşallah cənnətdə bir yerde görməyə nəsib etsin inşallah. Əsas odur. Ölüm zaten hamısı boş şeydir, özün bilirsən, həmd olsun Allah'a. Var olun, narahat olmayın inşallah, her şey yaxşı olaq, xeyir etsin. Cənnətdə bir yerdə görməyə nəsib etsin inşallah, əsas odur.